Bismillahirrahmanirrahim. Hamiyə salam, əziz dostlar, xoş gördük. Dərsimizə davam edirik. Qəş və nəc barəsində danışırdıq. İlk olaraq qəş haqqında bəzi məlumatları dedik. İndi isə gəldik qəşli müamilənin hökmləri barəsində. Qəş ümumilikdə haramdır. Və hansı o şərtlər əsasında olaraq qeyd etdik. Yəni gizli olub, harda qəş sayılsa haramdır. O gizlin olub olmama məsələsində qeyd etdik. Gizli olarsa və görünən bir şey olarsa, dərhal bilinirsə burada qəş olmağa. Məsələn, o artıq dedi ki, qəş deyil. Deməli qəş deyilsə haram deyil. Amma burada dedi ki, qəş haramdır. Qəş olan yerdə qəş sayılsa haramdır. Və müsəlman və kafir arasında da fərq yoxdur. İstər bu nöqsanlı şeyi satdığın o 5 dənə növlərindən biri məsələn. Bir şeyi satırsan, nöqsanlı satırsan gizli olaraq və İstəyir müsəlmana satasan, istəyir ateist olsun, istəyir nə bilim başqası olsun, başqa məhzəb olsun, məhzəbin olan şəxs olsun, fərq eləmir. Hər bir halda qəş, insanlara qəş etmək, qəşli malı satmaq, müamilə etmək haramdır. Hər bir şəxs də belə müamilə haramdır. Amma təbii ki, burada hərbi kafir bu hökmdən istisnadır. Hərbi kafir kimlərə deyilir? Hərbi kafir qeyd olunur ki, məqsəd bizimlə müharibə halında olan kafirlərdir. Onlar istisnadır. Bir növ olar zaten bizimlə müharibədədir. Onlarla yəni bu şey etdin nə olacaq, etmədin nə olacaq? Yəni onlarla bizim hərbi kafirinə, yəni onlarla biz müharibədəyik və onların bu birisilər kimi hörməti yoxdur, ehtiramı yoxdur. Və əgər qeyd olunur ki, müamilə kulli bir iş üzərində edilərsə, kulli nədir, qeyri-kulli nədir, bunlar lap əvvəldə qeyd etmişdik. Kulli, yəni, burada da qeyd olunur. Yəni, xaricdə müəyyən edilmiş hər hansı mal üzərində müamilə edilməzsə, əksinə, ümumi şəkildə hansısa malı alarsa, malda qəş olduğu halda da, yəni, məsələn, tutaq ki, düyü alır, 1 kilo düyü. Hansı düyü? Xaricdə, məsələn, nə qədər düyülər var? 1 kilo nə qədər düyü var? Bunlar hansı müəyyən olunub? Müəyyəndir, bu düyü olsun, bu 1 kilo düyü olsun, bu birisi olsun. Xaricdə müəyyən deyil, ümumiyyətlə, 1 kilo düyü istəyir, məsələn. Bu müamilə, deməli, deyir ki, səhihdir. Deməli, əgər müamilə kulli bir iş üzərində edilərsə, yəni xaricdə müəyyən edilmiş hər hansı mal üzərində müamilə edilməzsə, əksinə ümumi şəkildə hansısa malı alarsa, malda qəş olduğu halda da ümumi şəkildə alıb, müəyyən etməyib hansı bir kilo məsələn düyü. Deyir, bu müamilə səhihdir, batıl deyil, qəş olsa da, çünki kullidədir, kulli olan bir şeydir, müəyyən edilməyib. Bunu da bəhsini lap əvvəldə keçmişdik. Müəyyən edilmir, xaricdə müəyyən edilmir onun nümunəsi. Sadəcə olaraq 1 kilo falan şey ver mənə, 1 kilo məsələn alma ver, hansı alma müəyyən edilməyib. Bu müamilə səhihdir, müştəri o eybli malı. Amma bir dənə bunu qeyd edək, səhihdir bu baxımdan ki, o aldığı pul, bu malın müqabilində satıcı ki, pul alır. Onun mülkiyyətinə keçir və mal da alıcının mülkiyyətinə keçir. Amma bir şey var ki, qeyd olunur ki, müştəri o eybli malı qaytarıb təmiz və saf malı satıcıdan tələb edə bilər. Burada baxmayaraq ki, səhihdir, müamilə batıl deyil. Bir dənə bir şey var ki, müştəri ondan tələb edə bilər. Yəni nə? Eybli malı qaytarıb təmiz və safı. Məsələn, deyə bilər ki, bax, bu 3 dənə alma və yaxud da bu 3 dənə nə bilim filan şey, bu 3 dənə qızılda məsələn problem var, bunu mən qaytarıram başqasını. Müamiləmiz səhihdir. Amma mənim haqqım var ki, sən mənə orada qəş elədin, kulli bir malda olduğu üçün sən burada qəş elədin, müamilə səhid, amma mən haqqım var ki, yenə də burada haqqım var ki, mən bunu qaytarım, mənə məsələn onun nöqsanlı olmayanı ver. Təmizim ver, çürüyüm vermə. Bəli, müştəri o eybli malı qaytarıb təmiz və saf malı satıcıdan tələb edə bilər. Məsələn, müştəri 50 kq düyü istəyib, onun növünü də müəyyən edir, hansı növ düyü. Satıcı da ona 50 kq düyü satır. Əgər müştəriyə verdiyi düyü eybli olarsa, alver nəinki xüsusi düyü üzərində 50 kq kulli düyü üzərində olduğu üçün qəş o düyünün xarici nümunəsində olub. Buna görə də müamilə səhihdir, lakin müştəri onu qaytarıb nümunəsində, bəli, müştəri onu qaytarıb, lakin müştəri onu qaytarıb, saf və sağlam müamilə əsasında istədiyi düyünü tələb edə bilər. Çünki satıcının öhdəsində olan düyü saf və sağlam düyüdür, eybli düyü deyil.
Bu da belə. Yəqin ki, izah etməyə ehtiyac yoxdur. Elə mən özümdə misal dedim. O, başqa misal dedim. Bu misalla istəmirəm çətinləşdirim. Daha da məsələni uzadım. Sonra qeyd olunur ki, müamilə indi xaricdə müəyyən edilmiş bir mal üzərində olarsa, yəni kulli deyil, yenə deyirik, kulli o mal oldu ki, xaricdə müəyyən edilmir. Amma müamilə xaricdə, yəni kulli olmasa, xaricdə müəyyən edilmiş hər hansı mal üzərində olarsa və satıcı da onun eyibli olmasını bilir. Burada bir neçə vəziyyət var, bir neçə variant yaranacaq. Birincisi budur ki, o malın həqiqəti, deməli, müəyyən edilir. Bir kilo bu almanı istəyirəm səndən. Kulli deyil. Deyir, üç vəziyyət burada, variant yaranacaq. Birincisi budur ki, o malın həqiqəti və mahiyyəti müştərinin güman etdiyi maldan fərqlidir. Məsələn, necə? Qızıl üzük əvəzinə gümüş üzük satsa, mən səndən məsələn, müəyyən etdiyim və həqiqəti, mahiyyəti müştərinin, müştəri burada nəyə güman edir? Müştəri burada məsələn, səndən qızıl istəyib. Sən də bunu məsələn, qızıl əvəzinə gəlib neynəmsən, gümüş üzük satırsan, təbii ki, müamilə batildir. Mən sənə müəyyən etmişdim bu qızılı, qızıl istədim səndən. Mahiyyəti fərqlidir bunların. Deməli, bəli, mahiyyəti müştərinin güman etdiyi maldan fərqlidir. Qızıl fərqli şeydir, gümüş fərqli bir şeydir. Sonra ikinci variant budur ki, fərq olur, amma təkcə onun xüsusiyyətində və vəsfində olur. Mahiyyəndə heç bir fərq yoxdur. Mahiyyəti eynidir. Mahiyyətində dəyişikliyə, belə deyək, vəsfindədir. Mahiyyətində heç bir dəyişikliyə səbəb olmur. Bunun, məsələn, vəsfi, xüsusiyyəti fərqli olsa, mahiyyətində də dəyişiklik yoxdur. Baxmayaraq ki, vəsfdə başqadır, xüsusiyyəti başqadır. Xüsusiyyəti başqa-başqa xüsusiyyətdir, amma bu gəlib onun mahiyyətini təsir etmir, dəyişikliyə təsir etmir. Amma bununla belə onun vəsfinin də malda, malın qiymətində təsiri var. Baxmayaraq ki, mahiyyətinin dəyişikliyi yoxdur, onun xüsusiyyəti təsir. Əgər bu xüsusiyyətdə satsam, bahadır. Bu birisi xüsusiyyətdə satsam, məsələn, ucuzdur. Nə olsun ki, mahiyyət cəhətindən bunlar eynidir. Bəli, həmin müamilə də batildir. Bu müamilə də etmək olmaz. Məsələn, necə? Məsələn, adı bir atı, demişdim bunu, müsabiqə atı adı ilə satır. Bu da atdı, bu da atdı. Mahiyyət cəhətindən ikisi də atdı. Amma bir problem var. Bu atın xüsusiyyəti başqadır. Bu atın bu müsabiqə üçün o nəzərdə tutulan atdı. Bu birisi isə yox. Xüsusiyyəti fərqlidir. Və müsabiqə üçün olan atın qiyməti, xüsusiyyəti başqa cür olduğuna görə bunun qiyməti digərinə, məsələn, bahadır, fərqlidir. Sən də mənə gəlib o müsabiqədə olmayan atı satırsan, müsabiqə nəzərdə tutulan at kimi və qiymətin baha satırsan. Həmin müamilə deyil, batildir. Məsələn, adi bir atı müsabiqə atı adı ilə satır. Halbuki müştəriyə müsabiqə atı lazım idi və müsabiqə atı üçün müamilə etmişdi. Üçüncü də budur ki, fərq vəsfdə və xüsusiyyətlərdir. Bəli, burada da fərq var, vəsfdə və xüsusiyyətdə fərq var. Müştəri üçün də alveri təşkil edən əsas xüsusiyyət deyil. Düzdür, burada fərq var. Yenə ikincidə kimi, məsələn, xüsusiyyətində fərq var. Amma müştəri üçün bu əsas xüsusiyyət deyil. Müştəri, atda belədir ki, mən müsabiqə üçün at istəyirəm. Müsabiqə keçirəcəm, yarışdır. Amma bir də var ki, bəzi şeylər var ki, onların xüsusiyyəti fərqlidir, amma müştəri üçün, gəlir müştəriyə başqa bir xüsusiyyətdə, başqa bir addan satır, lakin bu başqa bir xüsusiyyətdə onu istəmişdir. Lakin istəmiş deyəndə, yəni bunun üçün bu fərq yoxdur. Bu xüsusiyyətdə oldu, olmalı, mahiyyətə inə olsun kifayətdir. Belə ki, o xüsusiyyətinin malda, malın qiymətində heç bir təsiri yoxdur və bu başqa cür xüsusiyyətdə olmaqda da bu təsir eləmir, o at misalında kimi deyil. Sadəcə olaraq təkcə o mal üçün müsbət bir xüsusiyyətdir. Bu müamilə artıq səhih hesab olunacaq, burada problem yoxdur, batıl deyil. Amma müştərinin müamiləni pozma haqqı var. Məsələn, misal deyəmiz, misal üçün minik üçün yaxud da səfərə getmək üçün at istəyir. Və şərt edir ki, at 3-5 yaşında olsun, 3-5 yaşında at olsun. Bunu şərt etdi, minik üçün istəyir. Amma burada bir dənə bir şey var ki, bu da atı satır, lakin məlum olur ki, atın 20 yaşı var, 20 yaşlı bir atdır. Və əslində, qeyd olunduğu kimi, bu müsbət bir xüsusiyyətdir bunda. O xüsusiyyətin malda heç bir təsiri də yoxdur. Yəni, mən məsələn, bunu 3-4-5, 6-5, məsələn, üzr istəyirəm, 3-5 yaşında olan bir at kimi at adı ilə satıram. Halbuki, məsələn, bunun yaşı çoxdur və qiymətində təsiri yoxdur, elə eyni qiyməti satıram və
Əslində bu bilsinin xüsusiyyəti də, baxmayaraq ki, məsələn, mən bunu bu xüsusiyyətdə satmışam, əslində bunu öz xüsusiyyətinə gəldikdə, əsr xüsusiyyətinə gəldikdə, əsr xüsusiyyəti bunda müsbət bir şeydir. Deməli, məsələn, minik üçün, yaxud səfərə getmək üçün at istəyir və şərt edir ki, at 3-5 yaşında olsun. Sonradan məlum olur ki, atın 20 yaşı var. Malda olmayan xüsusiyyət onun kamillik və müsbət xüsusiyyətidir ki, maldan əlavə bir şeydir. Bu alver səhihdir. Lakin müştərinin onun pozma haqqı var. Çünki satıcı istədiyi vəsifdə olan malı ona təhv verməyir. Diqqət edin, qeyd olunur ki, malda olmayan xüsusiyyət onun kamillik və müsbət xüsusiyyətidir ki, buna əlavə bir şeydir. Məsələn, 5-6 yaşda atla və yaxud da bəli, üzr istəyirəm. Bu bizə atın məsələn yaşını dedik. Deməli 5-6 yaşında olan atla bu bizə atın təbii ki fərqi var. Atın məsələn 20 yaşı var. 20 yaşda olan atın o müsbət xüsusiyyətdir. Sən də bunu satanda 5-6 yaşına satmısan. Əslində onun müsbət xüsusiyyəti aradan getmiş kimi satmısan. Müsbət bir xüsusiyyət yoxdur. Sonra da məlum olur ki, məsələn, bunun 20 yaşı var, əslində müsbət bir xüsusiyyət burada əlavə olunur. Bu birisi at, bu birisi atla nisbətdə daha kamil hesab olunur. Və deməli, malda olmayan xüsusiyyət onun kamillik və müsbət xüsusiyyətidir ki, maldan əlavə bir şeydir. Bu alverdə səhihdir, amma yenə də, baxmayaraq ki, səhihdir və sən onda müsbət bir xüsusiyyət tapmışsan, yenə də buna baxmayaraq satıcının haqqı, alıcının daha doğrusu haqqı var ki, bu alveri pozsun. Müamilə səhihdir, amma haqqı da var. Satıcının alıcının da haqqı var ki, pozsun. Niyə? Çünki bu, əslində, bu xüsusiyyətdə şeyi istəmişdir. Bu da belə. Ona görə də bir də onu oxuyaq, o şey, üçüncü variantı. Deməli, fərq vəsifdə və xüsusiyyətdədir. Müştəri üçün alveri təşkil edən əsas xüsusiyyət deyil. Belə ki, o xüsusiyyətdə malda, malın qiymətində heç bir təsiri yoxdur. Sadəcə olaraq təkcə o mal üçün müsbət bir xüsusiyyətdir. Bu, müamilə səhihdir. Amma müştərinin müamiləsi pozmaq haqqı var. Sonra gəldik növbəti məsələyə. Qeyd olunur ki, dördüncü variant. Biz burada üç variant qeyd demişdim, üzr istəyirəm. Üç variant deyil. Bir neçə hal var və dördüncü variant da var. Dördüncü variant da nədir? Dördüncü variant da budur ki, daha doğrusu 5 variant olacaq. 5 və indi başqa variant da olsa deyəcəyik. Dördüncü variant budur ki, malın cinsindən olmayan, yaxud da cinsindən aşağı keyfiyyətli mal ilə qarışdırılırsa, belə ki, bu malda eyib və nöqsan sayılırsa, müamilə səhihdir. Lakin müştərinin müamiləni pozmaq ixtiyarı var. Burada müştərinin müamiləni pozmaq haqqına malik olması eyibə görə olan ixtiyar qismindədir. Eyibə görə olan pozma ixtiyarında müştəri müamiləni həm pozmaq, həm də təsdiqləmək, qəbul etmək və yaxud qiymət fərqində dəyişmiş ziyanı alıb almama haqqına malikdir. Deməli, malın cinsində olmayan, yaxud da cinsində aşağı olan keyfiyyətli mal ilə başqa bir malla qarışdırılır və başqa malla qarışdırılıb və başqa malda bunun cinsindən deyil. Cinsindən aşağı keyfiyyətli mal ilə qarışdırılır burada. Bu malda da təbii ki, bu başqa cinslə qarışdırılıb və eyibli sayılır da bu. Öz cinsinə nisbətdə eyibli sayılır. Burada qeyd olunur ki, səhihdir, lakin müştərinin müamiləni pozmaq ixtiyarı var. Və bir şey də var ki, burada və yaxud da pozmaq ixtiyarı var və yaxud da qeyd olunur ki, qiymət fərqində dəyişmiş ziyanı alıb almamaq haqqına malikdir. Məsələn, sən mənə gəlib, tutaq ki, fərz eləyək, 1 kilo gəlib arpa buğda satırsan, halbuki onun, məsələn, təbii ki, bu fərzdir, yarım kilosu, deyək ki, başqa bir maldır. Buğda deyil və buğdadan keyfiyyətcə aşağı olan bir maldır. Və bu, deməli, müştərin pozmaq ixtiyarı var. Səhihdir, amma müştəri gəlib poza bilər. Və yaxud da müştəri deyə bilər ki, yarım kilo əslində burada buğda var və sən məni burada ziyana salmışsan, 1 kilo buğda aldığından bunu satmışsan və mən ziyan eləmişəm, artıq pul vermişəm. O yarım kilo da başqa bir mal ki, buğdana qiymət aşağıdadır. Sən 1 kilo buğda adına satmışsan, mənim ziyanım məsələm ödə. Onun üçün qeyd olunur ki, yaxud da qiymət fərqində dəyişmiş ziyanı alıb almamaq haqqına malikdir.
Sonra 5-ci qeyd olunur ki, müxtəlif hissələrdən təşkil olunmuş malın hissələri onun kamil olmasına aid olduqda naqisini kamil yerinə satarsa bu müamilə batıl. Necə? Məsələn, bir cüt sırğa və yaxud da ayaqqabı alır. Sonra məlum olur ki, bu ayaqqabının və yaxud sırğanın bir tayı yoxdur. Burada onların hər iki tayı alverin təşkil olmasına şərtdir. Çünki sırğa alanda, ayaqqabı alanda o iki tayın nəzərdə cüt olaraq nəzərə cüt olaraq gəlir və bu niyyətlə sən bunu alırsan. Mən bir dənə məsələn ayaqqabını onun bir tayı yoxdursa onu yeyəcəm ki. Şübhəsiz müştərinin məqsədi o maldır ki, istifadəyə yararlı olsun. Ona görə bu müamilə kökündən batildir. Burada ziyanı ödəmək falan belə şey yoxdur. Yəni 4-cüdə kimi deyil. Və biri də var, birini də qeyd eləyək. 6-cı qəş hissələrdən təşkil olmuş malda olan nöqsanlardır. Amma bu tərkibin o malın kamil olmasında adəti yoxdur. Necə? Məsələn, 1 ton buğda alır və ondan 100 kilogram torpaq çıxır. 1 kilo buğdadır, 100 kilogramı torpaqdır. 1 ton buğdada az torpağın olması adi bir halda olduğu üçün qəşsə. Ola bilər ki, məsələn, 1 ton buğdada az, çox az, daha doğrusu 1 ton buğdada çox az torpaq olsun. Bu, məsələn, qəş sayılmayacaq. Olur da bəzi mallarda, məsələn, neçə kilo satsan, o bəzi əlavə şeylər də olur. Amma bu, az bir miqdarda qarışmış bir şey olur və bunu ürf heç də qəş kimi saymır. Yəni, bu normaldır. Bu, aldığımız şey də zaten belə olmalıdır. Bir ton buğdada az torpağın olması adi bir halda olduğu üçün qəş sayılmır. Amma bir tonda 100 kilogram torpaq çox olduğu üçün qəş sayılacaq. 100 kilogram olsa bir tonda. O, əlbəttə orada qəş sayılacaq. Bu müamilə mövcud miqdarda ixtiyar haqqı, yəni şəxsin pozma haqqı var alıcının. Bəli, bu müamilə mövcud miqdarda ixtiyar haqqı, pozma haqqı olmadan səhih, mövcud olmayan miqdarda batil. Daha doğrusu, məsələn, 1 tondur, 9 kilogram bu buğdadır, amma 100 kilogram torpaqdır. Deməli, burada ondan məsələ nə olacaq? 9 kilogram mövcud miqdarda ixtiyar haqqı olmadan səhihdir. 9 kilogram nə pul vermirsənsə, 9 kilogram buğdanın pulu maliyyətə keçir və bu səhihdir. Bu tərəfdən 9 kilogram buğda səhihdir. Amma mən 1 ton almışdım mən. 100 kilogram da orada əslində nədir? Torpaqdır. Hə, o 100 kilogram müqabilində verdiyim pul ki, 1 ton məsələn adından ümumilikdə vermişdim, 900-ü hesab yazarsan, 100-ü məsələn torpaqdır. Sən o 100-ü ki, sən buğda adından hesablamışdın, o 100 kilogram buğdanın pulunu mənə qaytaracaqsın. Buğdanın pulundan hesablayıb qaytaracaqsın. Çünki mən sənə 1 tonun pulunu vermişəm. Sonra qeyd olunur ki, amma çəkinin müştəri üçün xüsusiyyəti əhəmiyyətli olarsa, belə ki, o miqdardan az olduqda artıq həmin malın müştəri üçün dəyəri olmayacaq. Bu halda da müamilə səhihdir, lakin müştərinin müamiləni pozmaq ixtiyarı var. Necə? Məsələn, müəyyən miqdarda olan dərmanın təsiri var. Bir dərmandır ki, amma müəyyən miqdarda olmalıdır. Bir stəkan, məsələn, su olmalıdır. Bir stəkan dəyərində olur. Məsələn, mayədir, bir dərmandır. Mayədir, bir stəkanda olmalıdır. O miqdar əsasında müamilə edirəm. Lakin dərman miqdarı lazım olan miqdardan az olur. Sən az verirsən. Deməli, belə o miqdardan az olduqda artıq həmin malın müştəri üçün dəyəri yoxdur. Çünki niyə dəyəri yoxdur? Mənə bir stəkan qədərində lazım idi. Ondan azınsa bunun dəyəri yoxdur. Çünki bunun təsiri, məsələn, bir stəkan qədərində olmalıdır. Bu halda da müamilə səhihdir, lakin müştərinin müamiləni pozmaq ixtiyarı var. Düzdür, bu cür düzdür müamilə, amma pozmaq ixtiyarı olacaq burada. Bu da bizim əziz dostlar. Deməli, artıq biz qəş olan bəhsimizi yekunlaşdırdıq. Gəldik ikinci bölmə, nəcs bölməsinə. Nəcs və yaxud da nəcəş də deyərlər. Dedik ki, nəcs müştərini təhrik etmək və onu malı almağa vadar etməkdir. Yəni, malı almağa marağın artırmaqdır. Bu da iki cür ola bilir. Deməli, malı almaq məqsədi olmayan şəxs tərəfindən malı almaq istəyənin həqiqətən qiymətin çox olub, onu yuxarı qiymət alması üçün malın qiyməti qaldırılır. Necə? Məsələn, bir şəxs 5 milyon dəyərində olan maşını almaq istəyir. Bir maşındır, 5 milyon dəyərindədir. Başqa bir şəxs satıcı ilə sözləşir,
Bu satıcı gəlir məsələn bir şəxsə, başqa bir şəxsə məsələn pul verir ki, sən bu malı, bu maşını məsələn təriflə. Bunu təriflə və yaxud da buna məsələn gəldiyinə ki, mən 5 milyon yox, 6 milyon məsələn buna pul verirəm, alıram, o həvəslənsin, onu alsın. Başqa bir şəxs satıcı ilə sözləşərək maşının qiymətini qaldırır və deyir, çox yaxşı maşındır, mən onu 7 milyona və yaxud da 6 milyona alıram. Halbuki həqiqətən məqsədə almaq deyil. Ona sadəcə indi pul verib ki, gəl bunu məsələn bu qiyməti al, təriflə ki, satıcı, alıcı gəlsin, həvəslənsin, onu görsün, həvəslənsin desin ki, yox mən alıram. Məsələn o 7 milyona istəyir, yox mən verirəm 7 milyona. Halbuki məsələn onun dəyəri 5 milyon idi. Məsələn 5 milyon dəyərində idi. Başqasının da köməklik özünə kömək üçün tutur ki, sən ona məsələn gəldiyinə kimi 7 milyon verirəm yaxşı maşında, o həvəslənsin, alsın bunu 7 milyona. Bu nəc Nəçində hökum deyəcək, harada haramdır, harada haram deyil, deyəcək, təhrik etmədir də, burada da təhrik olunur. İkinci də budur ki, deməli dedik, burada iki cür olur. İkinci də budur ki, şəxs bir malı tərifləyir, amma alıcı kimi yox. Sadəcə başqasını onu almağa təhrik etmək istəyir. Məsələn, o həmin avtomobil barədə həqiqəti olmayan təriflər deyir, halbuki o avtomobil həmin tərifə layiq deyil. Bu da nəcs adlanır. Birincisində fərq budur ki, birincisində özünü alıcı kimi göstərir. Deyir ki, məsələn, mən bu nə yaxşı maşını, mən bunu 7 milyona alıram. İkincisində budur ki, ümumiyyətlə burada malı tərifləmək məqsədi ilə gəlir, malı tərifləyir. Ki bu şəxs məsələn bu malı bu maşını alsın. Halbuki o maşın o tərifə, yəni onun təriflədiyi kimi deyil. Yenə deyirəm, birincisi budur ki, gəldik ki məsələn mən maşını alıram, 7 milyon buna pul verirəm ki, o 5 milyona almasın, həvəslənsin, 7 milyona alsın. Həqiqətən heç almaq istəmir bu. İkincisi də budur ki, almaq niyyətindən gəlib bunu pul təklif eləyib, 7 milyon təklif eləmir və yaxud da ona görə bu sadəcə tərifləyir. Satıcı ilə məsələn sözləşə bilər, gəlib tərifləyir ki, bu çox yaxşı maşındır və yaxud da məsələn alıcıya tərifləyə bilər ki, çox yaxşı maşındır. Halbuki o maşın onun təriflədiyi kimi deyil. Onu sadəcə təhrik eləmək üçün bu iş görür. Bu da nəcis sayılır. Deməli, şəxs bir malı tərifləyir, amma alıcı kimi yox, yuxarıdakı dediyimiz kimi yox. Sadəcə başqasını onu almağa təhrik etmək istəyir. Məsələn, o həmin avtomobil barədə həqiqəti olmayan təriflər deyil və s. Sonra gəldik növbəti məsələyə. Bunlar hər ikisi nəcisdir. Ya almaq məqsədi ilə məsələn qiymət versin, əlavə pul versin, güləkində alır, təhrik etsin və yaxud da ancaq təriflə. Sonra qeyd olun ki, nəcis o zaman olur ki, indi bəs yaxşı, nəcis nə zaman sayılır? O zaman olur ki, arada hilə və aldatmaq məqsədi olsun. Burada məqsəd onu aldatmaqdır. Təhrik edib o maşını alsın, baha qiymət alsın və yaxud da naqis bir maşını o təzə maşın kimi alsın, onu tərifləyir ki, o cür alsın. Təzə bir maşın adını alsın. Amma aldatmaq və hilə olmadıqca bu nəcs sayılmayacaq. Nəcsdə məqsəd müştərini malı almağa təşviq etmək üçün xüsusi fəza yaratmaqdır. Ola bilər məsələn kimsə doğrudan kiminsə satdığı maşını alıcıya məsələn tərifləsin. Elə hər o tərifin özü o demək deyil nəcsdir. Burada məqsəd əgər təşviq etmək olarsa, xüsusi bir fəza yaradıb və hiləgərlik etmək olarsa, onda bu nəcis sayılacaq. İstər o şəxs özünü müştəri kimi göstərsin, istərsə də xüsusi təriflərə, məsələn, bu dediyimiz ikinci növ, müştərini onu almağa vadar etsin. Deməli, bu əməlin nəcis sayılmasında malı tərifləyənin qabaqcadan satıcı ilə sözləşməsi də şərt deyil. Məsələn, gəlsin, satıcı bir nəfərdən sözləşir. Biri var əvvəlcə sözləşir ki, gəlsən mən malımı təriflə və yaxud da bu qədər pul təkvilə ki, filan kəs alsın. Bir də var ki, bu sözləşmədən bir nəfər görür ki, bir nəfər məsələn görür ki, bir satıcı var, maşın var, maşını satır və elə bu söz arası gəlir, başlayır maşını tərifləməyə. Məqsəd elə budur ki, o filan kəsi məsələn təhrik etsin, maşını alsın. Satıcı onu başa düşür ki, bu gəldi ki, maşını tərifləsin, alıcını təhrik eləsin. Yəni qabaqcadan heç bunlar danışmayıblar, sözləşməyiblər. Yəni bu şərt deyil. Yəni şərt deyil ki, özünü müştəri kimi göstərən şəxs satıcı ilə qabaqcadan bu barədə danışıq aparsın, danışıb razılaşsın. Elə bunu özü də nəcis sayılacaq. Baxmayaraq ki, əvvəldən bunlar danışmayıblar. Məsələn, təsəvvür edək ki, Əli Əhmədin bu malı almasını
Əli istəyir ki, Əhməd bu maşını alsın. Məsələn, bunu istəyir. Satıcı ilə də heç bir əlaqəsi yoxdur. Amma malı elə tərifləyir ki, Əhməd onu almağa məcbur olur. Yəni, Əhməd təhrik olunur. Bu, nəcs sayılır. Çünki onun bu əməli hilə və aldatmaqdır. Buna əsasən, nəcsin yaranmasında satıcı ilə danışıb razılaşmaq şərt deyil. Baxmayaraq ki, o nəcsin hal-hazırda ən bariz nümunəsi o razılaşmaqlandır. Baxmayaraq ki, belə olur. Ən bariz nümunəsi budur ki, əvvəlcədən razılaşırlar bu cür hiləgərliyə əl atıb, kimlərisə naqis bir mal verirlər, baha satırlar. Və qeyd etmək lazımdır ki, bizim danışdığımız, bu bölmədə danışdığımız nəcsdən məqsəd, deməli, birinci növ olan nəcs deyil, ikinci növ olan nəcsdir. Hansı, yəni, satıcı ilə aralarında danışıb razılıq aparmaq budur. Birinci nəcsimiz yoxdur. Əsas budur ki, iki nəfər satıcı bir nəfərlə razılaşır ki, onun malını tərifləsin, müştərilər alsın. Bu nəcsdən söhbət gedir. Deməli, bu bölmədə satıcı ilə danışıb razılaşmaqla yaradılan nəcsdən söz gedir. Niyə? Çünki burada nəcs əsasında edilən müamilənin haram və batil olmasından danışılır. Başqa sözlə, burada demək istəyirik ki, əgər satıcı malın qiymətini yuxarı qaldırmaq məqsədi ilə bir nəfərin nəcs üçün əcz edilsə, bu icarə haram və batildir. Diqqət edin. Yəni, söhbət budur ki, sən kiməsə gedib pul verirsən ki, ona məsələn əcr etmək deyirlər də buna. Sən onu bir növ işçi kimi özünə tutursan, deyirsən ki, mən sənə bu qədər pul verəcəm, gəl bir müddət, məsələn bir saat mənim maşınımı təriflə və yaxud da göyə pul təklifləyə ki, bunu 7 milyona alırsan, onu görsünlər, müştərilər bunu alsın. Budur. Bu işin özü haramdır. Kiməsə pul verib bu cür hiləgərliklə iş aparmaq olmaz. Demək, burada əgər satıcı malın qiymətini yuxarı qaldırmaq məqsədilə bir nəfərin nəcs üçün əcr edərsə, bu icarə haram və batildir. İcarənin özü də sən kiməsə bu cür pul verib, bu cür nəcs edə bilməzsən. Bu işin özü haramdır. Deməli, nəcs əsasında edilən müamilənin özü bəs necə? Yaxşı, bildik ki, mən kiməsə pul verib, onun nəcs üçün əcr tuta bilmərəm. Bəs nəcs, yaxşı, lap elədik. Tərəflədi, filan kəs də 7 milyon mənə pul verdi, maşımda onu verdim. Bu ki, 5 milyon qiyməti var idi. Bəs yaxşı, ona o hiləgərliklə maşını satdım, onun verdiyi 7 milyon mənim mülküm sayılır və o maşın onun mülkü sayılır, bu müamilə səhidir yoxsa yox? Qeyd olunur ki, nəcs əsasında edilən müamilə haramdır. Haram olmana haramdır. Məsələn, əgər Həsən Əliyə bu malın qiymətini yuxarı qaldır ki, mən onu yuxarı qiymətə sata bilim deyirsə, əslində Həsən Əlini bu iş üçün əcr edir. Bu icara haram və batildir, amma nəcs ilə edilən müamilənin özü səhiddir. Və diqqət edək, ola bilsin, mən əvvəl qeyd etmədim. Nəcs üçün öz biri var, bir də təkrar üçün bunu qeyd edəyim, biri var haram, bir də var ki, səhih batil olmaq. Ola bilir ki, məsələn, bu işin özü haramdır, amma müamilə batil deyil. Müamilə batil deyil nə mənada? Sənin verdiyin mal onun mülküdür, onun verdiyi pul sənin artıq maliyyətindədir, mülkün sayılacaq. Amma haram yolla bu işi gördün. Fərqli şeylərdir. Usul elmdə də belə bir şey var. Ola bilir ki, bir təklif olaraq bir şey haram olsun, amma müamilənin özü, alış-verişin özü səhih olsun. Sadəcə haram yolundan sən alış-veriş etdin. Burada nədir? Sən haram iş görürsən ki, məsələn, pul verirsən ki, gəl, mənə köməkliyə elə, bunu məsələn, mənim alım təriflə, filan kəs alsın. Hə, burada bu iş həm haramdır, həm də müamilə batildir, amma birdən filan kəs gəlib onu elə 7 milyonu aldı, bu iş baş verdi, maşın al verməsin, burada baş verdi. Bəs bu nəcsin özü haramdır, yoxsa yox? Nəcs əsasında daha doğrusu baş verən müamilə haramdır, yoxsa yox? Nəcs bubsidir, kiməsə pul verib tərifləmək, sənin malı tərifləsin. Amma nəcs əsasında bu nəcs əsasında baş verən müamilənin özü haramdır bildik, amma batildir yoxsa yox. Deməli, qeyd olunur ki, nəcs əsasında edilən müamilə haramdır o heç. Məsələn, əgər Həsən Əliyə bu malın qiymətini yuxarı qaldır ki, mən onu yuxarı qiymətə sata bilim deyirsə, əslində Həsən Əlinin bu iş üçün əcr edir. Bu icarə haram həm də batildir, hələ izarədən söhbət gedir. Amma nəcs yolu ilə ikinci yol maşını məsələn baha satdım, onu aldatdım. Nəcs yolu ilə edilən müamilə isə səhihdir. Yəni, satıcı ilə müştəri arasında olan müamilə məsələn alver səhih sayılacaq. Amma haram yoluna sən bu işi gördün, haram yoluna satdın. Yəni, bu fərqli-fərqli şeylərdir.
Sonra qeyd olunur ki, müminə zərər vurmaq və qəş kimi haram əməllər nəcisə aid olduğu üçün nəcis də haramdır. Çünki qəş dedik ki, müminə zərər vurursan, burada da qəş kimi haram əməllər nəcisə aid olduğu kimi, bu da nəcisə aid olur. Burada da zərər vurmaq var, bu da haramdır. Məsələn, əgər nəcis üzündən müştəri malı 2 qat qiymətə alırsa, müştəri gəlib nəcis üzündən təriflədi, bu da əslində 2 qat. 5 milyonda 7 milyona satdı. Məsələn, 2 qat demirəm, 7 milyona satdı. Və bu zərər eləyir axı, 2 milyon zərər etdi. Buna əsasən o nəcis edən şəxsin əməli nəticəsində zərəri düşür və həmin şəxs ona zərər yetirir. Həmçinin möminə aldatmaq haram olduğu üçün nəcis özü də haramdır. Buna əsasən, bəli, haramdır. Buna əsasən baxmayaraq ki, nəcis öz-özlüyündə haram bir əməl deyil, lakin bu ümumi haramlar ona aid olduğu üçün haram olur. Bax diqqət edin, nəcisin özü nəyə görə haram hesab olunur? Bu fərq edilməlidir. Nəcisin özü öz-özlüyündə haram deyil. Sadəcə ona görə gəlib bu harama səbəb olur. Biz deyirik ya, biz düz dedik ki, nəcis haramdır, amma nəyə görə? Nəcis öz-özlüyündə haram bir əməl deyil. Bəs nəyə görə haram gəlib, nəyə vasitəsilə haram olur? Bu ümumi haramlar ona aid olduğu üçün haram olur. Nəinki mütləq şəkildə bura nəcis haramdır. Çünki müştəriyə zərər yetirmək, müştəriyə zərər yetirirsən deyə haramdır. Qarşı tərəfə zərər yetirirsən deyə, 2 qat qiymətini satırsan deyə, o işin özü haramdır deyə, o gəlir səbəb olur ki, nəcis də haram olsun. Ümid edirəm, burada fikrimi izah edə bildim. Həmçinin müminə aldatmaq haram olduğu üçün nəcis də haram olur. Buna əsasən baxmayaraq ki, nəcis öz-özlüyündə haram bir əməl deyil. Lakin bu ümumi haramlar ona aid olduğu üçün haram olur. Nəinki mütləq şəkildə nəcisin özü haramdır. Hər sənəd müştəriyə zərər yetişməsə və ya başqa haram əməllər ona aid olmasa, haram deyil. Ola bilər ki, məsələn, burada müştəriyə zərər, fərz eləyək də misal olsun. Bu müştəri, bunun fərqi yoxdur, 7 milyon olsun, 8 milyon olsun, 5 milyon, yəni bunun üçün 2 milyon, bunun üçün heç nədir. Və yaxud da 5 milyon, əlavə 5 milyon versin, onun üçün heç nədir və ona zərər yetmir, məsələn. Bu da gəlir, məsələn, bu malı tərifləyir. Deməli, qeyd olunur ki, bu cür olarsa, heç ona zərərli olmazsa, zərər dəyməzsə, bəli, zərər yetişməsə və ya başqa haram əməllər ona aid olmasa haram deyil. Mümkündür ki, bəzi hallarda nəcis olmasına baxmayaraq, müştəri zərər etməsə. Məsələn, müştərinin ona çox ehtiyacı olduğu hallarda, indi burada da başqa misal deyir. Bəzən onun özü bu malı həqiqi qiymətindən yuxarı almağa razılaşır, hətta razıdır. Hətta başqa bir misal, razıdır. Razıdır ki, bunu baha qiymətə alsın. İndi o yerləndəyəcək. Düzdür, məsələn, bu misal daha dolğundur. Mənim dediyim də misalda da var. İndi bu ümumi də, ümumi şeyə aid etmək olar. Məsələn, bu zatən bu pulu verəcək, bu pulu verib alacaq o qiymətə. İndi bunun üçün 2 milyon baha, 2 milyon olacaq. Bunu çox da heç narahat eləmir bu. 2 milyon bir növ beləcək pul saymır. Bu cür də məsələn ola bilər. Və yaxud da indi bunun bariz nümunəsi də bu ola bilər ki, misal üçün müzayidələri buna misal göstərmək olar. Məsələn, müzayidə nədir deyəcək? Məsələn, bir şəxs mən bu malı 100 manata alıram deyir, başqa bir müştəri o malın 90 manatdan yuxarı qiyməti olmamasına baxmayaraq, müzayidədə qalib gəlmək üçün 110 manata almağa razılaşır. Bu hallar nəcis mövzusundan xaricdir. Çünki burada aldatmaq və hilə yoxdur. Buna görə də haram deyil. Müzayidə, yəni bilirsiniz, malları məsələn, cəmiyyətə malı üzə çıxardır, filan malı və kim bu mala daha çox pul qiymət verərsə, onda satacaq. Buna deyirlər, müzayidə hərraca çıxardır da malı. Kim daha çox pul verərsə, ona bu malı həmin çox pul verən şəxsə satacaq. Məsələn, bir mal qoyur və bu malı, məsələn, kim çox qiymət təşkil edir? Bir deyir, məsələn, 5 manat, bu istəyir, mən 10 manat deyirəm, bu istəyir, məsələn, 15 manat. Və məlum məsələdir ki, bəzən bu mal öz qiymətindən daha çox qalxa-qalxa gedir ki, qalib gəlmək üçün. Burada qalib olmaq nədir? Kim daha çox pul təklif edirsə, o malı alacaq. Və məqsəd də budur ki, müştəridə sadəcə onsuz da müzayidədə də budur ki, bu malı ortaya çıxardan, üzə çıxardan şəxsdə bunu ucuz satmaq, öz qiymətindən satmaq niyyətində yoxdur. Heç ümumiyyətlə satmır. Sadəcə o deyir, o vaxt satacam ki, buna daha çox pul versələr, qiymətindən artıq, dəyərindən artıq çox pul versələr. Və müzayidədə sadəcə elə budur. Və burada hilə gəldi, yoxdur.
bilir ki, o özün o dəyərindən baha, dəyərindən çox satacaq və məqsəd də elə budur. Və burada məsələn nəcis yoxdur. Başqa bir müştəri o malın 90 manatdan yuxarı qiymətə olmamasına baxmayaraq, müzayidədə qalib gəlmək üçün 110 manata almağa razılaşır. Bu halların nəcis mövzusundan xarizdir. Çünki burada aldatmaq və hilə yoxdur. Buna görə də bu işin özü haram deyil. Əgər bir işin nəcis salıb-salmamasında şək edilərsə, neyək? Məsələn, bilmir ki, burada mən bu işi görməyəm nəcisdir yoxsa yox. Bəzi indi belə şübhəyə düşə bilir də, indi dünyada yaşayırıq, müxtəlif hadisələrə rastlaşa bilərik. Mən bilmirəm, burada nəcis salacaq bu yox, nəcisdir yoxsa yox. Bu malı belə satmaq nəcisdir yoxsa yox. Qeyd olun ki, şübhəli olan yerdə haram salmayacaq. Sən bunu nəcisdən saymayacaqsan. Əlbəttə, bu dediyimiz fikhin qaydalarına uyğunlaşırsa, onda nəcisdir. Əks halda şübhə edirsən, bilmirsən ki, bunu nəcisdir yoxsa yox. Bu işin özü nəcis salmadığına görə haramda olmayacaq. Nəcis barəsində dərsimizdə bura qədər. Əslində, qəş və nəcis barəsində dərsimizi yekunlaşdırdıq, əziz dostlar. Və düşünürəm, bu mövzu barəsində, bu keçdiyimiz dərslər barəsində, mövzular barəsində yəni bugünkü dövrdə rastlaşırıq, bu mövzularla rastlaşırıq, ona görə bunları bilməliyik. Dərsimiz, əziz dostlar, bura qədər. Sağ olun, salamat qalın. Elhamdülillahi, Rabbil aləmin.